Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli qardaşlarım, bacılarım, əziz, xeyirxah, böyük ailəmiz. Sizlərin il axır çərşənbənizi təbrik edirəm. Bu çərşənbə Allah Teala hamınıza bol-bol ruzi bərəkət gətirsin. Necə ki, keçən il çərşənbə anam Kəhliyə o bol ruzini, bərəkəti gətirdi. Anam Kəhlik, xoş gördük sizi. Necəsiniz? Zəhmətkeş, dəyərli, qiymətli və ən əsas qeyrətli anam Kəhlik. Bacılarımı, qardaşlarımı təbrik, onların hamısına minnətdaram. Onların hamısının qadasını, hamısını bu qapıda gözləyirəm. Onların hesabına mən deyib oldum, mən deşik oldum. O Maxsumun duaları, onların hamısı, Elmura bacımın qadasını alım, başına dönüm, həyatda olmağa bacı oldu. Allah haqqı bacı oldu, iki bacımla zəri oldum. Qoxumumdan, övladımdan sən oldun irəli. Çox bacılar. Bacılarım, qardaşlarım oldu. Ay maşallah. Bitirmərəm mən heç. Can, anam Kəhlik, bu günlərim tikəsini, işimi, qadanalarım. kövrəlməsən daha gözəl olar. Bəlkə də kövrəlməyə də bir səbəb var. Çünki əzizlərim, elə anam Kəhlik kövrəldikcə mən də kövrələm. Çünki niyə kövrələm? Ona görə yox ki, anam Kəhlik zülüm zillət içərisində yaşayır. Ona görə adam kövrəlir. Ona görə adam qəhərlənir ki, ilk öncə Allahımızın mərhəmətinə qarşısında ki, Rəbbimiz nə qədər mehriban, nə qədər mərhəmətli bir varlıqdır. Keçən il bu vaxtı hələ biz bu qapıya gəlməmişdik. Biz oruçluğun sonuncu günləri gəlmişdik. Ay neçəsi gəldiyimizi dəqiq deyə bilmərəm. Amma bir onu bilirəm ki, hələ oruçluq son günləri idi. Bax, belə deyək də, keçən ilin bu vaxtı anam Kəhlik heç yatsa, gəbəri, biraz yedə evə tərəf. Yatsa belə yuxusuna bəlkə də gəlməz idi ki, 365 gündən sonra mənim həyatım 90 dərəcə dəyişə bilər. Baxın, yəni əziz dostlar, keçən bu vaxtı buradakı mənzərəni hamınız görüb şahid olmuşdunuz. Hər biriniz görmüşdünüz. Görməyənlər yox idi. Görməyənlər varsa qısa olaraq bir dəqiqə göstərək, baxın. Yəni elə bir yerdə tikilmişsiniz, elə bir yerdə yuva salmışsınız ki, hər tərəf böyükçən kolundan ibarət. Çəksən Allah ətrafını tutsun. Hər tərəf böyükçən kolu. Sanki elə bir Çingula meşəsində bir dənə bir adam. Allah hamd olsun. Yolu yox, irizi yox. Gəlirsən də, baxırsan da, ürəyin ağrıyır. Qəlbin sızıldayır. Bəli, gördünüz. Hətta orada da qeyd edirəm ki, Çingula meşəsinə oxşuyur. Həqiqətən də bu gördüyünüz qapı, baca, bax bu motorun yeri, buralar hamısı vəhşi kollar, vəhşi ağaçlarla sıx əhatələnmişdir. Amma indi burada bir cənnətə bənzər bir gözəllik görürsünüz. Mən bunu uzun uzatı deməkdə məqsədim nədən ibarətdir? Məqsədim vətənimizin, Azərbaycanımızın qürbət eldə yaşayan bütün xeyriyyəsi insanlarına öz dərin təşəkkürümü çatdırmaqdır niyyətim. Çünki bunu siz etmişsiniz, əziz izləyicilər, əziz qardaşlar, bacılar. Və elə ona görə də bu videonu hər bir kəsdən bəyənməyi, paylaşmağı və kanalımıza abunə olub, həm də abunə olmaqla bərabər bildiriş düyməsini açın ki, bütün çəkilən çəkilişlərimiz anında gəlib sizə çatsın. Anam 5 dəqiqə vaxt ver, inşallah biraz tamaşaçılarımıza ətraflı məlumat verim, ondan sonra qayıdacam evimizin içərisinə. Deməli, əzizlərim, burada biz həqiqətən də sənət əsəri yaratdıq. Bütün evlərimiz hər biri gözəldir, hər biri yüksək keyfiyyətlə tikilib. Söhbət ondan getmir. Amma o evlərin qapı bacasında burada olan bərbad vəziyyət olmamışdı. Yəni burada mən sadəcə olaraq hələ də təsəvvür edə bilmirəm ki, bu qapı necə böyüdü. Çünki kol-kos o qədər bu qapını almışdı ki, sanki elə bildim balaca bir yerdir. Sən demə, böyük bir torpaq sahəsi var imiş, sadəcə olaraq baxımsızlıqdan o duruma düşmüşdü. Deməli, nələr görürsünüz? Toyuq hininə qədər, üzr istəyirəm,
ayaq yolusuna qədər, besetkasına qədər, hovuzuna qədər hər bir şey olunubdur. Layihə tərəfdən olunubdur. Bununla bərabər də ailənin bir ömür boyu rahat ildə bir dəfə gözəl pul qazanmaq üçün hətta bax bu həyətə 63 ədəd gözəl meyvə ağacı da öz əllərimizlə komandamız əkibdir. Baxın, indi gəlib baxıb ürəyim nə qədər açılır, nə qədər şad olur. Niyə? Çünki ağaçlarımızın həmi tumurcuqlarını görürəm, həm də ağaçlarımız, əzizlərim, arx vasitəsilə sulandığını görürəm. Ürək açan bir mənzərə, ürək açan bir görüntü. Bax, əsl istədiyim, əsl görmək istədiyim bir görüntünü görürəm. Həqiqətən də ağaçlarımızın hamısı, hər biri, bax, tumurcuq atıbdır. Baxın, görün bu bağ gələn il bu vaxtı necə olacaqdır. Fikirləşməyin ki, Elşən elə sənin bağın kimi olacaq. Yox, o fikirdə olanlar tamamilə yanılırlar. And ol Allaha. Elşənin, yəni bizim gördüyümüz bağdan 10 dəfə artıq və üstün gözəllikdə olacaq. Səbəbini də deyim, sadədir səbəb. Çünki burada əkilən ağaçların hamısı eyni ağaçlar, eyni boyda və hər biri parametrlərlə əkilir. Yəni ki, eni ilə uzunluq, məsafə arası eynidir. Bizdə bu deyil. Bizdə həmi qarışıqdır. Ərik ağacının böyründə xurma ağacı var. Xurma ağacının böyründə alma ağacı var. Yəni ne standartdır. Amma burada isə standartdır. Eyni ağaçlardır və eyni məsafə arasında. Diqqətlə baxsanız görəcəksiniz. Yəni sözümün canı odur ki, siz burada gələni bu vaxtı, nəinki gələni bu vaxtı, elə payızı, çünki artıq bax bu gördüyünüz, indi çubuğa bənzər gördüyünüz ağaçlar gözəl izləyicilərimiz. İndi bugün bunu çubuq kimi görürsünüz, amma siz payızda bunların hər birini böyük bir qollu budaqlı bir ağac görəcəksiniz. Mən sağ ol dayı qurban. İbad, bu məhəlləni yəqin ki sən sulamısan. Sən atabala sulamısınız, elə ikinizə də düşür təşəkkür. Sağ olun, mən şəxsən gözləmirdim bu gözəllikdə sulamağınız. Həqiqətən də ürəyi açan bir görüntü, and olsun Allaha. Bilsin əzizlərim, hamımız əziyyət çəkmişik. Razəddin əmmimizin Allah atasına qəni-qəni rəhmət eləsin. Yəni Razəddin əmmimizin dostunun maddi vəsaiti ilə əkilir. Yəni bugün gəlib bu əkilən ağaçları hər birini qulluqlu görəndə şad olduq, sevindik. Nəinki tək ağacı, hər bir şeyi, çünki hamımızı insanlarımızın özündə çox gözəl bilirsən, zəhməti bahasına əldə olunubdur. Hörmətli izləyicilər, mən burada nə deyim əlavə, kimlər nağardı, kimlər neynədi, kimlər nağardı, neynədi bunu bilirsiniz. Narınskidən Vidadi əmmimiz, Göygöl rayon sakini Razəddin əmmimiz, Ordubatlı dadaşlar, Ramin Söyləməzli qardaş, Elşən Sənan balaların atası, xanımlardan, Eli bacıdan tutmuş, Elmira bacıya qədər, bütün bacılardan mən bunun hamısının adını çəkib tutara bilmərəm. Həm də yaddaşımda qalmır hamı. Yəni möhtəşəm bir gözəllik yaratmışıq. Ola bilər ki, bu çəkilişə ilk baxanlar da ola bilər. Elə qoy onlar üçün də bir xatırlatma olsun. Bax, gözəllik budur. İndi isə bu günlərim, əzizlərim, bax bu evə 10.000 manat yardım edən bir dəyərli, qiymətli bacımız. Bagajını örtdünüz, bax. Hə, Elmira bacımız bu ailəyə 10.000 manat yardım edən bacımız oldu. Evimizə nələr almadı? Nələr almadı ki, deyək. Hər şey aldı. Bacımız dünən bizim hesabımıza 7.000 rubl pul göndər. Yəni manatla 120 manat. Bacı bildirib ki, Kəhlik bacımın sührəsində qoy bayram yeməyi, bayram sovqatı olsun. Mən də əzizlərim 60 manatına ərzaq paketi, yəni bayrama aid olan paketlər, Naxtralının sokuna qədər almışam. Və 60 manatına isə
Meyvədən tutmuş pomidor, xiyara qədər. Şəhliyarın bazarından almışam. Bax gördüyünüz kimi 2 paketdən ibarət. Hə. Pomidoru, xiyarı, meyvəsi, qozu və s. Bu hər iki paketi götür, hər iki paket sizindir. Altından tutdu da. Onu koyma aşağı. Sökə. Ay yaşa. Bax bu da əzizlərim. İndi buradan belə qalır anam şəhliyin öhdəsindən. Nə pişirəcək? Mən elə biləm plov hazırlayar. Çünki plov bərəkətli bir yeməkdir. Qoy anam şəhli axşam bizə öz evindən video çəkib atanda baxaq şad olaq ki, anamın süfrəsi gözəl bəzənibdir. Elmira bacımızın sayəsində. Gələrik, gedək evimizə. Sağ ol, anam şəhli. Sənin yaxınla bu qapı açılır. Sağ olun. Sağ olsun Elmira bacım, Eli bacım, hamısı. Adlarını bilmirəm çoxunun. Amma sənin yaxınla başına dönərəm. Mən işimi tanıyırım, vallahi işim. Sağ ol, anam şəhli. Var ol, anam şəhli. Allah ömür versin. Allah əl tutanları, bax bu Ramazan ayında, bu oruçlu ayında əl tutanlara, bu evlərə, bu şəraitlərə, manatı belə keçmiş bütün insanlara, hər birinə bu Rəbbimiz bu oruçlu ayında kömək olsun. Balalarını sevindirsin, balalarını qorusun. Evimiz eşiyimizdə gül, çiçək. Əzizlərim, evimiz eşiyimizdə gül, çiçək. Allah Maqsuda da şəfa versin. Zarafatı bir tərəfə qoyaq anam şəhliyin səlqə səhmanına hələ də heyranam. Çünki and ol Allaha, yəni bu özünüz bilsin ki, bir saatın para saatın işi deyil. Bu elə daimi belədir vəziyyətdir. Evimiz o qədər gözəl, evimiz o qədər ləzzətli. Cəbran ötdə qal, mən ötəmədim. İşıqlar da yandı. Evimizdən də sizə nələr çəkim göstərim. Bax bu gördüyünüz məhbəği. Bu məhbəqdən nə görürsünüzsə köy şəkildə soyuducundan tutmuş paltar yuvanına qədər, məhbəq mebelinə qədər, stul dəstinə qədər. Bax bugün bu bazarlığı bizə elətdirən Elmira bacımız. Hər birini bax bacımız alıb hədiyyə edibdir. Əzizlərim, möhtəşəm bir görüntü. Keçən il bu vaxtı tozun, torpağın içərisində yanan, zulümlə yaşayan ailə bugün ən müasir, ən gözəl bir mənzildə bugün yaşayırlar. Maşallah olsun millətimizə, maşallah olsun xalqımızın dəyərli oğullarına, qızlarına, maşallah. Hər otağın işvaneli ayrı, qapılarımız, ümid ülkər balalarımızın atası. Var ol qardaşım, aboylarımız, Səbuhu Ələkbərov 2 otağımız, Lənkəranlı şəhid Əlinin adından, nələr əzizlərim, saymaqla qurtarası deyil ki, bu gözəlliyi necə sahib qurtarmaq olar. Təranə bacımız var olsun, Astara sakini Təranə bacımız, list durumdan tutmuş işvanilərə qədər, Beyli bacımız, stul dəstinə qədər, xalçamıza qədər, Əmirxan əmmimiz, səhv danışmıramsa, Vidadə əmmimiz nələr edib, yoldaşı, anamız, bacımız, pərdəsinə qədər, əzizlərim, Kitay qrupunun aldığı soba, Elnur qardaşımız, Balçılı Elnur, Bərdəli Fuad qardaşımız hər bir evə aldığı, gördüyünüz bu gözəl hədiyyəsi Arifin evinə pulunu göndərdilər, alacaq. Zeynəl əmmimizin ən gözəl saatı bu evə alıb. Etiraf edirəm bunu, Zeynəl əmmi. Allah ömür versin sizə. Allah köməklər olsun. Bax, biz, komandamız, böyük ailəmiz, bax, bu gözəlliyi yaratdıq. Maqsud Balıya Allahdan şəfaat diləyəyim. Allah şəfasını versin. Görün, nə gözəl, nə təmiz, nə tarix yerdə, bax, anam şəhliyin balaları yatır, durur. Bunu görüb, buna sevinməmək, buna ürəyi açılmamaq necə olar, əzizlərim. Gərək onda sən müsəlman olmayasan ki, bir müsəlman bacıyın, qardaşının rahatçılığına sevinməyəsən, şad olmayasan. Gördüyünüz tablo bizim keçmiş yaxın tariximizdir. Bu tablonu yəqin ki, heç birimiz unutmayacaq. Baxın, gördüyünüz o karafatda
növbə ilə yatırdırırlar. Çünki həm yerləşdirmək mümkün deyildi. Ev o qədər, daxma o qədər kiçik idi. 2 krafat güclə yerləşirdi. Növbə ilə yatıb, növbə ilə durdu. Amma indi bu evdə, bu ailə hər biri sərbəst özünə məxsus otaqda çiçək kimi, gül kimi mirin-mitirin içərisində yatıb durur. Bax, bunu edənlər hamısı cənnətini qazanmış insanlardır. Allah yanında böyük hörmətə, izzətə, savaba layiq görülmüş insanlardır. Bu da digər otaqdır, əzizlərim. Gəzdikcə adam ürəyi açılır, adamın içindən bir fərəh hissi, bir duyğu gəlir. Bilmirsən hansı formada bax bu evə, bu işə dəstək olanlara öz təşəkkür, minnətdarlıq hissini çatdırasan. Var ol Təranə bacımızın aldığı şifanerdir. Evimiz həqiqətən də gözəldir. Layihədə, proyektdə ən gözəl evlərdəndir. İçərisinin sanitar qovşağına qədər. Hər bir şəraiti, hər bir gözəlliyi öz yerində. Maşallah, bu gözəlliyi də anam şəhlik nə gözəllikdə qoruyub, saxlayıb. Bax, bu da hamımıza şahiddir. Sağ olsun, var olsun, hər bir şey qaydasında. Sizlər sağ olun. Bax, mən öz sözümü, fikrimi çatdırdım. Sözü verək qonaq otağında anam şəhliyə ibada keçən işıqlı bir otağa ki, tamaşaçılarımız sizi dinləsinlər. Buyurun anam. Həyatda bacılarıma, qardaş, hamısına minnətdir. Bu yüzdə keçək çıxadan alalım. Ay yaşa. Hamısı var olsun, sağ olsun. Özümə çoxlu bacı tapdım, qardaş tapdım. Kanalda sən, böyük qardaşım sənsən, böyük bacım Elmuradır. Hamısı var olsun, sağ ol. Hamısı bacım, qardaşımdır. Hamısı mənə əl atdılar, qara gündən ağ günə çıxartdılar. Sənin ayağından o qapı açıldı, sənin ayağının altını dönüb, başına dönürüm. Hələ də gözüm inanmıram. Hey Allah, sənin qadınlar, anam gəlir. Mən sənin qadınlarımsın. Ölüncə sağ boşlayam, başına dönürüm. Məni kim tanıyırdı? Bacılarıma, qardaşlarıma, hamısına sən tanıtdın məni, qadınlarıma. Allah güzel atana rəhmət edin, şəhid atana. Sən dünyaya gətirən ananın əlindən, gözlərindən oxub öpürəm ki, sən kimi həyata oğul yoxun, oğul gətirir. Təşəkkür ederim. Başına dönür. Bir ona düşmürsən, amma da düşmürsən. Sağ ol. Həm qohumumsan, həm evladımsan, həm qardaşımsan, həm balamsan, hamısını səndə gördüm. And olsun Allah'a səndə gördüm. Hiç kimde görmedim. O uzakta yaşayan bacılarda, kardeşlerde gördüm. O qohumumda, evladımda hiçbirisinde görmedim. Minnətdaram. Ölüncə hamınıza boşlayam, başınıza dönərəm. Təşəkkür edirəm. Anam şəhərlik. Allah bu evdən çox-çox xeyir versin. Balalarının, xoş günlərinin, nəvələrinin, nəticələrinin böyüməsini görəsən inşallah. Allah balalarını xoşbəxt eləsin. Allah səni Allah sənin də balalarına toy qismət eləsin, deyilməsin. Evlə, eşiklə qiymətləndirdi, mükafatlandırdı. Qurban olma Allahın varlığına. İnşallah balalarınla da sevindirsin səni. İnşallah. İbad, necədir vəziyyətlər? Şükürlər, sağ olun. Dayın gözlərinə qurban. Allah sənin köməyin olsun. Allah böyük ailəmizin, bütün o izləyən canlı, Allah canını sağ eləsin. İnşallah bu kanal daha da böyüyər, daha da yeni uğurlara nail olur Allah'ın izniyle. Yəni sizlər elə bir mərfətli kanalsız, düz deyil, olur arada fikir verirəm ki, girənlər olur ki, kanala qatışanlar, amma bir o qədər də kanalda yaxşı insanlar var, mərfətli kanalda ağzını payını verən insanlar var, Allah canını sağ eləsin. Yəni mən çox qoşulmuram oradaşlar, amma bu kanal xeyirxah kanaldır, bu kanal mərfətli qanacaqlı ailənin kanalıdır, ailə kanalıdır. Burada yəni kimsə gəlib və yaxud arana qaçsın, yəni kiməsə yardım yığılır, bir Allah yolunda bir imkansıza, dayaqsıza kömək edilir deyin, kanalı gəlib qatmayın. Bəzilərinə aiddir. Bu kanal xeyirxah kanaldır, bu kanal xeyriyyəçilər, ailələrin kanalıdır, ailə kanalımızdır. Təşəkkür edirəm. İbadın demək istədiyi tamam başqa bir sözdür. Yəni kanal vasitəsilə dedi, amma həqiqi sözünü ünvanlayacaq, çatdırmaq istədiyi ünvan var. Yəni əslində bu kanal vasitəsilə yox, birbaşa telefon vasitəsilə olur. Bu da ağılsız insanlardır ki, ev tikilən insanları kanalın vasitəsilə
Şəhri xalamıza, Şəhri anamıza, Şəhri anamızın ailəsinə bu kanaldan yaxın, bu kanaldan üstün kim ola bilər? Heç kim, qadanız Bu gün heç kim. bu kanaldan məsəl üçün Şəhri ananı, ibadı aralamaq hansı zay məhsuludur? Heç kim də aydanlı. Yəni ağlı başında olan bir kəs, heç bugün ümumiyyətlə deyirəm, ya anam Şəhriyin, ya ibadın kanalda olub olmamağı mənə maraqlı deyil. Mən bu işi biz komanda olaraq Allaha xatir etmişik. Amma elə belə o insanlara hardasa bir çatdırmaq istəyirəm ki, yəni ibad yox, Şəhri xala yox. Video paylaşmır, canlıya girmir. Qazanc nədir? Kimə nə olur? Sadəcə olaraq zay ağlın məhsullarıdır ki, bu düşüncədə, bu təfəkkürdədirlər ki, sən girmə o kanala. Yəni ona görə heç baş qoşmağa, vaxt ayırmağa belə dəyməz o insanlara, o zəif düşüncəli insanlara. Allah ağıllı insanları, kamil insanları var eləsin. Biz öz ağlımızla, öz gücümüzlə, öz güvənimizlə, öz birliyimizlə, mərhəmətimizlə belə işlər qoyuruq ortaya. Çünki biz bacardığımız budur. Bizim bacardığımız insanları bir araya yığmaq, bir dağılan ailəni, puç olan ailəni bir araya yığmaqdır. Sizin də məqsədiniz mehribançılığa pərəm salmaqdır. Hərənin öz işi var. Tabii həyatda hərənin öz işi var. Biz öz işimizdə davam edirik inşallah. Əmək itirən dayı heç vaxt xeyir tapmaz. Heç vaxt. İnşallah Allah izin versin. Başına dönər. Yaxın günlərdə, böyük ailə, yaxın, lap yaxın günlərdə, bu gördüyünüz gözəlliyin ikinci bir formasını, kopyasını Əfəndi Maarifdə görəcəyik. Allahın izni ilə, şükür, Allahın izninə, varlığına şükür. Anam, Allah sizi var eləsin, icazənizlə gedərdik. Elmir xalanında ruzusun bol eləsin, Racədin əminin dostunda ruzusun bol eləsin. Nə qədər bizə kömək eləyən və yaxud digər ailələrə kömək eləyən, burada nə qədər xeyirxah ailəmiz var, xeyriyyətçi insanlar var, izləyicilər var, Allah hamısının canını sağ eləsin. O da boş-boşuna gəlib kanala ara qatanlara da fikir verməyin, qoyun yesin. Təşəkkür edirəm. Hər şeyə görə sizə təşəkkür edirəm. İbad bağ üçün də xüsusi təşəkkür edirəm. Ağaçlarımızı arx vasitəsilə suladığınıza görə sağ olun. İnşallah bu... Bağışlasınlar məni, çoxunu sözün gülünə gəzirəm. Çoxunun adını bilmirəm, hamısına minnətlər. Sağ ol, Allah çox sağ olsunlar. Hamısının da yolunu gözləyirəm. Sağ ol. Azərbaycana qonaq gələndə bizə qonaq gəlsin. Allah qoysun. Niyə də gəlir bu gözəl təbiət qoynunda, bu sakitçili bir yerdə. Anam Şəhriyin evi sakit bir ərazidə yerləşir. Yəni sahələrin qırağı, açıq hava. Niyə də gəlir burada Anam Şəhriyin qonağı olmayaq? Anam Şəhridən söz düşməyəcək. Samavarımız Emin qardaşlıqdadır. İnşallah işimizi qurtarıb gətirəcək. Özümüz orada elə bir arada bir samavar çay içirik. Yaxşı yesin. Arabanız gəlməyib ki hələ? Yox, gəlməyib. Hə, o da gələcəkdir. Bir gün elə bir maşını belinə qoyub gətirəcək. Allah sizlərə ömür, can sağlığı versin inşallah. Sevindim, şad oldum, ürəyim açıldı. Anam Şəhriyin bax bu gözəl səliqə səhmanı ilə, təmizliyi ilə. Mənim evim olmuyor, sən başına. Sağ ol, vallahi. Hələ evin olmuyor, sən bu gözəlliyi yaratmısansa. Qadanalarım. Allah bilir də nə arır. Allah sənin yaxından açılıb o qapını. Allah bilir də kimə hansı gözəlliyi ya. Deməli, bura o 3000 manatları, 10.000 manatları göndərən insanlar səbəbsiz yerə göndərməmişlər. Hər şeyi Allah bilirmiş də. Allah bilir ki, kimə nə layiqdir, kimə nəyə qadirdir. Deməli, bu mətbəx, bu soyuducu, bu paltar yuyan maşın Anam Şəhriyə layiq imiş. Nə barədə? Yəni bugünkü günü gəlib burada biz bir ləşə görməyəndə, gəlib biz burada bir qüsur görməyəndə, deməli belə qənaətə gəldik ki, Allah hər şeyi görür, bilir. Kimə nə layiqdir? Hər şey Allahın qismətindədir, Allahın mərhəmətindədir. Sağ olun anam, var olun. Allah mərhəmətli insanları, xeyirxah insanları, yeni işlər görən insanların Allah ruzusunu qoyulasın. Pulun davamlı eləsin ki, Allah canlarına sağlıq versin ki, daha yaxşı qazanıb, daha yaxşı ailələrə yardım eləsinlər. Allah yolunda. Peyğəmbərlərimiz də, yəni siz insanlar, vallahi mənim sözümə inciməyin, mən balacayam sizdən. Yəni balaca kimi danışıram. Peyğəmbərlərimiz də xeyirxahlıqla məşğul edir. Siz ümumiyyətlə Peyğəmbərlərimizin yolunu gedirsiniz. Allah sizin yolunuzu həmişə daim eləsin. Təşəkkür edirəm, öpürəm, bağrıma basın.
Hörmətli izləyicilər, video çəkilişimiz davam edir. Hal-hazırda siz ekranda mərhum Xəyyamın ruhunu görürsünüz. Düzdür, özün görmürsünüz, ruhun görürsünüz. Cismin burada yox. Cismin burada deyil, ruhum burada. Deyir, cismim Allah tərəfindən bəyənilmiş. Xəyyam, necəsən? Bayramınız mübarək. Sağ ol, sizlə bayram. Bütün Azərbaycan xalqının da bayram, oruçluq bayramını da, bahar bayramını da təbrik edirik. Neçə belə bayramlara çatsınlar can sağlığı ilə. Ondan yaxşı günlərlə. Hamısının bayramı Dilini çatıyorum. Xəyyam, xəbərim var xəbərdən. Sənin üstünə şər, böhtan atanlar var. Digər deyirlər ki, Amerikadakı yeni prezident seçkisindən bu yana Xəyyam Wi-Fi-dan ayıla bilmir. Yox. Hamısı şər, böhtan, sağ qarşı olan qara yaxma Burada kampaniyası. olmadığıma görə deyirdim. Elə. Rusiyaya getmişdim. Putin edərsən, sənin bayramın mübarək olsun. Sizinlə bir yerdə əmi. Allah sağ dəyməsin. Qoy görəyəm sonra bir şey verə biləcək. Əleyinirsən, çox hörmət eləmişsən, sağ qurban. İstəmirsən, bəsən? Bəsən yaxşı, yuxum qarışdırırsan, al. Almasan yox. Yeyin al. Tanımır o. Bəsən al, əlim qaldı göydə. Sağ ol, Allah 8 mart günü 20 manat pul göndərən sənin pula nənəsi. O qədər çox istəyirlər yeyini. Allah da onlar istəsin. Bax, böyük şəxs xahiş ediblər ki, bizə yeyini göstər. Allah hamısına, nəvə, nəticə, balasına, həm toy qismətinə, Allah hamısından razı olsun. Təşəkkür edirəm. Sağ olsunlar. Bayramlarını da təbrik edirəm, oruçluq bayramlarını. Allah hamısının başından tüysün. Təşəkkür edirəm. Xəyyam, adını çəkilməsini bir istəməyən bir qardaşımız, səndən ömür boyu zəhləsi qaçan, səni görməyə ümumiyyətlə gözü olmayan, sənə nifrət edən bir qardaşımız bu günlərim 100 manat pul göndərir ki, o zəhləm qaçmış, gözümə görməyəni istəməyən o Hədə o kimi həyatda ən nifrət elədiyim adam. ay atan rəhmətli. Elə bil. Zəhrimar Xəyyama deyir. Elə bil o ilanın yarpızdan zəhləsi gedən kimi mənim də ondan elə zəhləm gedir. Yox, onun səndən zəhləsi, sənin ondan yox. Onun səndən zəhləsi. Hədə nə? İlanın o yarpızdan zəhləsi gedən kimi. Ay yaşa. Hə, elə bil. Mən yarpızım o ilanda. Nəysə, Xəyyam, uzatmayaq söhbəti. Söhbət uzandıqca məcarasına çıxır. Deməli Xəyyam, 34 manatlıq birbaşa aşqarasına aid qara tikələtdir. Elbrusdan almışım, özdə demişəm Elbrus. Xəyyama allam onu birbaşa aş üçün hazırlar. Deməli Xəyyam, 11 manatlıq qurban yoxdurmu bu milyon aparatı olan mağazin? Bəhrudar dayının mağazin. 11 manatlıq sulardır. Allah başından tüysün. Neçə elədi? 11 üstə gəl 34. 45. Xəyyam, Şəhliyar tanıyırsan da. Ona bir ad qoymuşdun, bir cür. Bir cür ad qoymuşdun. Nə adıydı? Hə, nə bilim. Nəysə. Şəhliyarın da bazarından. Deməli, kartofu, soğanı, armudu. Bax, bu armud, kartof, soğandır. Billəmə götürməyəsən. Bu da Xəyyam, qozu fındı, o xiyar bizə aiddir. Ha, ona elə bir addelini starşin salata deyirdilər evdən. Xəyyam, yəni siyahada yoxdur xiyar. Bax, bu da qozdur, mandalindir, limona qədər, banandır, meyvələrdən də. Deməli, 30 manat, bax, 1, 2, 30 manat Şəhliyarın bazarından alınıb, 11 manat qurbanın dükanından alınıb, su, seldir. 34 də ət yerdə nə qaldı? Nə bilim. Nəysə 75 manat cəmsi. 34 ətimiz, 11 manat suyumuz, 45, 75. 30 da meyvə, kartof, soğan, qoz. Yerdə nə qalır? 75. Yerdə 75 qalmaz, 25 qalar. Elə keçib papaqların pulu. Bilirəm, götürməyəsən amma Xəyyam, sənət verirəm bax. Ən çox istədiyim zanda mən ölüm deyir. Rafiqin götürəyim. Rafiqin canı. Keçib papaqların pulu çıxdı. Allah sizə kömək. Sağ ol. Sağ ol. Səndən zəhləsi qaçan, səni görmək istəməyən, sənə nifrət edən bir qardaş göndərir. Amin. Elə Sağ olun, var olun. barışıq el Allah sana da kömək etsin. O qardaşlara, Allah bacılara hamd da. kömək olsun. Təşəkkür. Atana rəhmət. Yiyin. Allah sənin rüzünü kəsməsin. Ay yiyin. Allah sana da Yiyin, dəyməsin o bunu biraz cəmaatımıza da oynadasan erişən. konsert çıxardır.
Yeyim. Mən ömür dilini çıxarım. Yemeğimi bizi yedden çıkarttım ay yemeği. Tanımır. Bu Bir yeni. 20 dəqiqə yarın Allah olasan değmesin, görünə kaset he. çıxardır. Olan Allah saklasın hayır şey. Bəs elə biləm Hiç qoz süfrə. yok idi. İstedim yığım da ürəyinə görə versin. Qoz da aldım. Hə, qozdu Allah. Ayaklarının altına bak. mən Vaxtında o başım qədər bu kişinin başında qoz qırmısan. Hə, Ona görə də evə hə. qoz almır. Ürəyinə görə versin. Qırmızı Allah. turp əkirdi, illi turp çıxırdı. Akşam saat nə qədər alqış eləmişəm, yatmamışam. Xəyəm düz deyir. Sən Eləməyəm bu sözün alqışın dəyərsiz. sahabəsi, bu oruçluq günü gəlsə. Xəyəm nəsə belə şübhələndi, bəsə. Biraz şübhəli bax. Yox, Quran haqqı yox. Dünən bu evdə yox idi sən gələndə. Dünən hardaydın Xəyəm? Kəndin içində oturmuşdu. Və dillər dünənlərin üç tərəfli görüşə çağırdılar səni. Yox, elə oradan gəldim, bir orada pasatka elədim. Daha helikopter plaşat burdadır. Xəyəm, niyə bu qədər bu bütün bu dünyanın bu qarma-qarşı işlərin hamısında səni çağırırlar? Əlaşları yoxdur. Nə də adam tapırlar, məni çağırırlar. Adam dərdindən səni tapırlar. Nəysə, salamat qalın. Sağ ol, var ol. Sağ ol. Xəyəm də Allah həfsə keçə papağın da pulu gəldi. Hə, 2 səfənin də puldu. Söz deyirəm, Xəyəm, iş yadıma düşmür. Bir papaq atasan. Atacam, hə. Onsuz da papağım yoxdur. Eləmi? Hə. Bir ikicə dənə papaq atsam, yay papağı. Bir dəfə yadımdadır, bəsən Xəyəm Ağzəbəd uşaqlarına qutqu atmışdı. atmışdım. Qutqu atmışdı Novruz bayramı günü. Onu bilmirsən sən də? Yox vallahi. Hə, yalandan deyir. Biri yadından çıxarsa. Vallahi bilmirəm. Ha, Ha, biri Ağzəbəd uşaqlarına qutqu atmışdı bayram günü. özü timsah dərisində. Timsah dərisində. Allah sizin Biri yox, biri timsah dərisidir, biri kəkədən. Bu bayram günü ki bizi sevinir, Allah səni, bax o cəmaatımızı sevindirsin. Təşəkkür. Allah köməyində dursun. Get, dünən də aşın aynı onu gəlib. Oy sağ ol, ömrün olsun. Nə bişirəsən ömrün bəsən? olsun. Aş bişirəcəm. Pək axşam gəldim Qurban aş da gəl. yeməyə. Hə, Allah. Sizin Gəlin sayənizdə sənə. pişirəm. Gəlim ha özümüzü Hə, təbrik. hə, süper. Niyə gəlmirsən? Səhərə qədər havada Hə, qədər hə, sərin. o- Quran Beşik haqqı beşər gəl. adam Bax tutdu. Allah haqqı gəl. Niyə gəlmirsən? Laf aləli zaddı gəl. Hə, Quran Qurban haqqı. bu evimiz. De qəşəng indi elə yayda deyil də içəri çatdırır. Qəşəng iki tərəfli hava vurur, qəşəng belə super. Nə, pisi o. Evimiz eşimiz sizə qurban. Yaxşı, zarafat Siz edirəm, gələ Allah bu evinizi var tarixində bizim eləsin. əlimizə Allah da sizin əlinizdən tutsun. Təşəkkür edirəm. Allahın rozisi də bu. Sağ ol, qurban ol. Bəndə heç kimdir, bəndə nə çarədir. O gözə görünməz ilahi qüvvənin yetidiyi ruzidir. Allah sənin kimi cavana bir də Azərbaycan xalqına dəyməsin, kömək dursun. Allah hər kəsin Oruç qəlbinə, tutduğunu ürəyinə görə gəlsin. versin xəyam. Allah bir şahiddir ki, qəlb, ürək nə deyilən Sənin şeydir. ürəyini mən yaxşı Sağ tanıyıram olun. ki, sən daxalda da bizi belə saxlamısan. Allah sənin balağına toy qismət eləsin, sənin üstümüzdən əksik eləməsin. Halal xoşunuz Bu olsun. cəmaatımızla bir yerdə. Təşəkkür edirəm. Xəyam da oldu. Sağ ol. Sağ ol qadan. Sabaha qədər salamat. Sağ ol, ömrün olsun. Təşəkkür. Evdəkilər də salam, bayramlarını təbrik elə mənə. Təşəkkür. Hörmətli izləyicilər, növbəti və sonuncu ərzaq paketimiz 60 manatdan ibarət Ramik qardaşımız tərəfdən pulu göndərilib. Dünən Ramik qardaş hesabımıza 106 manat göndərmişdi. Onun 35 manatını Türkan balamıza, 60 manatını bir ailəyə ərzaq paketi, yerdə qalanını yanacaq pulu. Mən də bu günlərim bu ərzaq paketini bəlkə də gördüyünüz, bildiyiniz, tanıdığınız və tanıdığımız insanların içərisində ən kasığı, ən ehtiyacı savabı olan mərhumə Leyla xalamızın nəvələridir. Gəlin özü, yəni Tərlan xanım özü yoxdur, uşağı aparır həkimə. Sağ olsun qonşu, xahiş etdik, çağırdıq ki, bu ərzaq paketini inşallah ki qəbul eyləsin. Həyatdır da əzizlərim, həyat belədir. Kimisi nəyin körlüğünü çəkir, kimisi nəyin körlüğünü çəkir. Baxın, Allah Teala uşağı bol verib, uşaq bol amma yaşayış yox. İnsanlar da var ki, hər bir evi, eşiği, hər bir şəraiti var, sanki bir dənə körpüyə həsrətdir. Bax, bu Ramazan ayının bu bərəkətindən Allahımıza xahiş və dua edirəm, yalvarıram ki, övladı olmayanlara övlad qismət eyləsin inşallah. Videomuzu yekunlaşdırdıq, əziz dostlar. Ərzaq paketdə də yəni bayrama aid şokoladından tutmuş, yuxasına qədər, şabalatına qədər, düyüsünə qədər, yəni xurmasına qədər bütün ərzaq məhsulları hamısı çolpuya qədər, yağına qədər və yəni 60 manat nə edirsə bayrama aid sovqatlar hazırlanıbdır. Allah qəbul eləsin.
Allah qəbul eləsin inşallah. Bir neçə qurban heyvanlarımız var, kəsiləcək. Bir neçə ərzaqlar var ki, onlar da paylanmalıdır. Bugün Novruzdur, bugün yəni çərşənbədir. Həm də belə bir adət var da, papaq atma adəti. Bugündən bax gördüyüm papaqdan bizə çox atılacaq. Ona görə də indidən gedib pul xırdalayıb və balkonda oturub. Ola bilsin ki, canlı efir açaram əzizlərim. Canlı efirdə papaq atanları siz də görərsiniz. Canlı ki, uşaqlar necə gəlirlər kösə papağa. İstəsəniz açaram canlı. Kimsə istəyirsə o uşaqların keçər kösa, nə bilim, gəlib papaq atma prosesini, yəni bizim adət-ənənəmizdir. Novruz bizim dədə-baba köhnə adət-ənənəmizdir. Görmək istəyəndə sadəcə olaraq rəydə yazsın, gəlişən qardaş, canlı yayım aş biz də görək o uşaqların gəlib papaq atmağını. Yəni buyurub, rəy ancaq təklifdən asılıdır inşallah. Adın nədir sənin? Hüseyin. Hüseyin, hə, sağ ol. Sağ ol bebi, Allah sizə də ömür versin. Məharət bizi. Bayramınız mübarək. Sağ ol qadın hanım. Allah qonşuluqdan əksik eləməsin. Sağ ol, çox sağ ol. Elə bu uşaqların qarnını doyurmaq, bu uşaqlara bir sahib çıxmaq böyük bir savabdır. Elə yaxşı ki, siz varsınız. Bu tərlanın bədbax adamdır da, bədbax. Ərdən yaramadı, qaynatadan yaramadı. Allah heç kimi o, nə bilim, neysə. Çox dərinlərə gedir, dərinliyə getmək istəmirəm. Çəkirəm. Allah, mən nə ağarım, mən neyiniyim? İndidən papaq atırlar, cəmaatımız. Saat 3-ə qalıbdır. Papaq atma gəlibdir. Siz cərgə ilə durun görəkdən. İndi papağı belə atırlar. Sizcə papaq atmaq deyil, bu birbaşa soyğunçuluqdur. Günün gün orta çağı papaq atan bir şeirdə, bir dombalaq aşar, bir bayrama aid nəsə deyər. Ömər, gəl özün gəl, Ömər, gəl bu uşaqları başa sal, Ömər. Ömər, gəl özün bunları başa sal. Mən bunları başa sala bilmirəm ki, şeir var bayrama aid. Siz gözə görünməməlisiniz əslində. Saat 3-ün yarısı, bu nə gedir əzizlər, buna hansı istatiya? Hələ bir də böyürdən çıxdı. Qoy tamaşaçılarımız yazsın ki, bax buna hansı istatiya gedir? Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 120.1 soyğunçuluq. Bu konkret soyğunçuluqdur. Günün gün orta çağı. Neçə nəfərsiniz? 5. Saat 3'də 4'də tolar. Bax, eşidin uşaqlar. Sizə hərənizə 1 manat pul verəcəm. Amma gedib orada burada deyənin ki, Tonəmi hamıya 1 manat verənin söyüş qoymuşam. Bax, özdə pis söyüşdür. Ha, və nənəsinin bir də nənəsinin. Yox, onu demirəm. Bax, 1 manat verirəm. Bilməyə gedib deyəsiniz ki, Tonəmi hamıya 1 manatdan verdi. Kim gəf verdi ya da os gəf. Deyin ki, paslı qəpik verdi. Hə, paslı qəpik. Elə deyin, yoxsa uşaq qapını qıracaqlar. 1, 2, 3, 4, dən görüm. 5 manat axırda kimdə var? Kimdə var? Onda yoxdur. İndi mən sizə 5 manat verim. Bizdə olmalıdır. Mən Gör deməli, sənin pulunu addelini verərəm də, olar qızım. Sənin pulunu addelini ver. Bu, Ömər, bir şeir var bayrama aid nəsə. Novuz bayramına. Gəl buraya Ömər, gəl buraya. Sən də mənim ki alınacaq. Ya yaxından de görüm. Musiqi dedəsən. Birini de, nəsə de, aşığa denən, Novruz gəlir, yaz gəlir, bir əlində saz gəlir. Bir əlində xonçası, bir əlində saz gəlir. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Torbanın ağzını aç. Torbanın ağzını aç. Getdi Ömərin torbasına. Bu 1 manat. İndi Siz də eləmişdiniz? nə bilmən də. Siz də eləmişdiniz, kimsə... Bunlar eləyir. Manat verən olmuşdu heç? Kim verir manat? Hər ya 1 manat? Atan. Hə. Sonra? Demə, özün saat 11-dən gedirdin. Uşaqla işin olmasın. Hə.
Sonra şeir var səndə. Sənin adın nədir? Dəniz. Bir dənə nəsə deyən, sən şirin deyirsən. Sən nə deyən? Yoxdur məndə. Hə? Şeir vaxtı bilmirəm, nə uzayı teşə bilməm. Belə olmalı deyil. Torbanın ağzını aç. Açdım. Getdi. Sonra növbə kimindir? Adın nədir? Kenan. Böyüyəndə nə olasan? Polis. Pis yox. Özün polis olmazsan, özün də günün orta saat soyğunçuluq verirsən. Səni götürməyəcəklər polisə, bəri başdan deyirəm. Torbayın ağzına. Gözünü yum. Gözünü yum, açma. Bax 2 manat atıram torbana. İkisini verdi. Gəl. Sənin adın nədir? Ayxan. Ayxan, sən həqiqi düşürsən. Keçən sərşənbə çox gözəl ürəkdən oynadın. Tamaşaçılarımız da səni xoşladı, qiymətləndirdi. Dedi sağ olsun, Ayxan dilə halal olsun. Qəşəng oyun, qəşəng rəqs elədi. Torbayın ağzını aç. Şeirdə mirdən nə var? Şeirdə məndən biraz balaca var. Hər birini deyəsən. Yığışdı bütün ellər, yazar salam deməyə. Gəldi güllər, çiçəklər, sevinlər rəqs etməyə, sevinir rəqs etməyə. Qapı açılanda baxın görüm kim gəl. Gülər uzun, novuzun, bol bərəkət gətirir. Başladım, torbanın ağzına şöyle. Ay maşallah. Ha. Qəşəng neçə belə illərə, neçə belə günlərə çıxasınız. Sizə qurban. Yarım saatdır telefonun qaleriyasına girib papaq axtardım. Görün papaq şəkili varmı? Uşum kəsmiş ki, başımda papaq var. O uğraşdı yalan deyən. Başım nətər tormuzlaşırsa, baxmıram ki, başımda elə papaq var. Çəkəm atam bunu. Və yaxıya.